Bu mənbəyə biz bir müqavimət əlavə eləsək, 10 volt gərginliyi versək, diod üzərində nə qədər gərginlik saxlayır? 0.7 volt gərginlik öz üzərində saxlayır. Makler voltaj demişdik. Mən sənin üçün dövrəni qoruyuram, amma bunun bir haqqı olmalı, o da nə qədərdir? 0.7 volt. Silisium diodları üçün. Yerdə qalan 9.3 volt gərginliyimiz gedir bizim yükümüzə. İndi burada nə istəyirsən, sən qoya bilərsən. 10 volt gərginliyi vermiş olsaq, diod nə qədər öz üzərinə götürər? Diod heç bir voltaj götürməz öz üzərinə, buraxmır deyirsiniz. Cəryan demirəm, deyirəm nə qədər gərginliyi öz üzərinə götürər? 9.3 volt deyirsiniz. Niyə? Bu elementləri müqavimət kimi fikirləşməliyik. Kondensatordur, induktivliyidir, dioddur. Müqavimət kimi fikirləşsək, daha rahat başa düşmüş olar. Kirchhoff'un gərginliklər qanununa görə. Mənbənin gərginliyi müqavimətlərin arasında bölünür. Diod elementi acgöz element deyil. Deyir qardaş, siz nə tər istəyirsiniz? Bölüşdürün. Mənim 0.7 volt gərginliyimi verin. O 0.7-ni səndən alandan sonra hətta sənin dövrəni qoruyur ki, tərsinə gərginlik cərəyan keçməsin. Yerdə qalan 9.3 kimin üzərinə düşdü? Müqavimətin üzərinə düşdü. 15 volt gərginliyi göndərsəydim, yenə diod qoysam bura, indi necə bölünərdi? 14.3 volt müqavimətin üzərinə düşür, 0.7 volt da gəlir düşür diodun üzərinə. 1 volt gərginliyi, indi necə olar? 0.3 volt, biz buradan başlamalıyıq da, 0.7-sini götürsün, ondan sonra yerdə qalanı düşsün müqavimətin üzərinə. 0.3 volt da bizim müqavimətin üzərində olmuş olardı. 10 volt gərginliyimiz var. Müqaviməti burada çəkək. Diodu da burada çəkək. Dövrəni tamamlayaq. Kimi nə qədər düşür? Dəqiq. Kimin qabağda, kimin arxada olmasının hər hansısa bir fərqi yoxdur. Diod öz üzərinə 0.7 volt gərginliyi götürmüş olur. 1, 2 dənə diod qoydu. Sonra 1 dənə müqavimət qoydu. İndi necə olar? 0.7 hərəsində 0.7 volt gərginliyi götürürük. 8.6 voltda müqavimətin üzərinə düşmüş olar. Diod özü də bir müqavimət göstərir dövrəyə. Dövrəyə elə bir müqavimət göstərir ki, diodun üzərindən keçən cərəyan artarsa müqavimət başlayır dəyişməyə. Müqaviməti elə bir formada qoruyub saxlayır ki, diod hər zaman onun üzərinə 0.7 volt gərginliyi düşsün. Və verdiyimiz gərginliyə görə, çəkilən cəryana görə müqaviməti artıb azalmış olur. Tərsinə diod cəryanı buraxırmı? Müqavimət kimi götürsək, müqaviməti nə qədərdir bunun? Çox böyük, sonsuz. Əgər müqavimət sonsuzdursa da, çox böyüdürsə də, üzərinə nə qədər gərginliyi düşür? Kirchhoff'un gərginliklər qanununa görə ana mənbənin gərginliyi müqavimətlərin arasında bölünür. Və müqaviməti böyük olanın üzərinə böyük gərginlik düşür. İndi diodun müqaviməti çox böyüdür. Nə qədər üzərinə gərginlik düşür? 10 voltun hamısı. Bura 1 kilo-ohmluq müqavimət qoymuşuq. Burada 100 mega-ohmluq bir müqavimətdir. 99 volt bunun üzərinə düşər. 0.001 volt da digərinin üzərinə düşür. İndi biz belə hesablayırıq ki, 10 volt onun üzərinə düşür. Yerdə qalan gərginlik də 0 volt da. Zener diod da həmçinin düz qoşulmada özünü adi diod kimi göstərir. Neçə volt düşür diodun üzərinə? 0.7 volt bunun üzərinə düşür. Yerdə qalan 9.3 volt da düşür bizim müqavimətimizin üzərinə. Bunun öz funksiyası orada işə düşür ki, biz onu tərs qoşuruq. Artıq 0.7 deyil, başqa bir dəyərdir bunun cəryanı buraxma voltajı. 5 voltluq zener diod tapmışıq. Tərsinə icazə verir, amma 0.7-dən sonra yox. 5 voltdan sonra icazə verir. Düz qoşulmada özünü necə göstərir? Adi diod kimi göstərir və 0.7 volt üzərinə gərginliyi düşür. Adi diodlarda demişdik ki, tərs qoşulmada limit bir voltaj dəyəri var. 50 volt, 100 volt, 150 volt. Onu aşandan sonra diod sıradan çıxır, xarab olur. Zener diod isə sıradan çıxmır. Normal öz qaydasında işləyir. 50 voltdan sonra artıq cəryan keçmiş olur. Üzərində nə qədər voltaj həmişə saxlayır? 50 voltun özünü. Necə ki 0.7-ni saxlamadı, tərs qoşsaq 50 voltluq zener diodu. Zener diodu. 50 volt öz üzərində saxlamış olar. Hal-hazırda 5 voltluq zener diodu 5 voltu öz üzərində saxlayar. Yerdə qalan 5 volt hara getdi? Müqavimətin üzərində. 11 volt gərginliyi versək, zener diodun üzərində nə qədər qalar?
5 volt. Yerdə qalan hara getdi? Müqavimətin üzərinə də 6 volt gərginlik qalmış olar. Yaxşı, biz buna 15 volt gərginlik versək. Müqavimətin üzərinə qədər qalar? Bir dənə hesablayın. 10 volt gərginlik qaldı. Yenə diodun üzərinə nə qədər qaldı? Zener diodu. 5 volt gərginlik qalmış oldu. Neçə volt gərginlik verir isə verək. Zener diodun üzərində neçə volt gərginlik qalmış oldu? 5 volt. Zener diodun özünün tersine keçirme volt, zener nöqtəsi 5 volt olarsa. İndi 0.7 hanı? 5 oldu. O qalxdı oldu 5'e. İndi 15, baxın qulaq asın. 15 volt versəkdi, 11 volt gərginliyi versəkdi, 10 volt gərginliyi versəkdi, zener diodun üzəri nə qədər voltaj qalır? İndi bunun funksiyası nə ola bilər? Neçə volt gərginliyi versənsə ver, 5 volt öz üzərində saxlayır. Gərginliyi sabit saxlamaq üçün istifadə edə bilərikmi? 220 bəl, ona görə stabilitron deyirlər ruslar buna. Transformatora 220 volt gərginliyi gələndə çıxış deyə 5 volt olur. Həmişə 220 olmaq məcburiyyətində deyil ki, 240 da ola bilər, düzdür mü? 250 da ola bilər. Çıxış voltajı onda artmalıdır, artmalıdır. Telefon sıradan çıxmalıdır, çıxmamalıdır. Bunun üçün nə deyirlər? Bunun funksiyası 5 voltu sabit saxlamaqdır. Giriş voltajı, giriş gərginliyi neçə olursa olsun, çıxış voltajımız bizim həmişə sabit. Təbii ki, onun bir limiti var, cəlyan limiti var. Çıxış voltajı neçə olursa olsun, yəni 5-dən az olmasın da, 5-dən az olanı da bunun gərginliyi artıran bir şeydir. 5-dən çox olandan sonra 5 voltda çıxış voltajı sabit saxlamaq üçün. Yəni, bu müqaviməti sürüşdürürük biz bu tərəfə. Mənbəmizi buradan verdik, tələsməyin. Mənbəni buradan verdik. Bura bir müqavimət qoyduq. Elə bilin ki, müqaviməti belə yatıştırmışıq da aşağı. Müqaviməti buradan qoyduq. Zener diod da buradan belə qoyduq. Həmin dövrə olmuş oldu yoldaşlar. Necə paralel? Yox, zener diod. Paralel qoşulmaq yox. Yükümüzə paralel qoşuluq da. Bu hal-hazırda və bu bura. Həmin dövrə buradadır da. Belə fikirləşin. Müqaviməti belə əymiş yaşadı. 5 volt gərginliyi sabit saxlamış oldu. Yani bu zener diyordu, bu konkret bir değer değil. Mən 5 voltu kimi fikirləşdim. Bu 3 ola bilər, sənin dövrəndə nasıl olaraq dəyişir. 6 ola bilər, 10 ola bilər, 20 ola bilər, 50 ola bilər. Sənin dövrən nəyi tələb edirsə də, həmin zener diyordu qoyuruq ora ki, məsələn 50-lik qoyuruqsa da 50 voltu orada sabit saxlamış olur. 10 voltu qoyruqsa, orada 10 voltu sabit saxlamış olur. Bizim məqsədimiz burada nədir? Gərginliyi sabit saxlayaq. Mənbədən asılı olmayaraq, mənbən səni dəyişsə də, artsa da, nə qədər artırsa artsın, sənin zener diodunun üzərində həmişə gərginliyi sabit qalır. Zener diod deyir ki, müqavimətə nə düşürsə düşsün, mən 5 voltumu istəyirəm burada. 6 volt gərginliyi versən, müqavimətə 1 volt göndərər, 5-i öz üzərində saxlayar, 7 versən müqavimətə 2-ni göndərər, yenə 5-i öz üzərində saxlayar, aydındır. Zener diyoda öz payını götürür, yerdə artıq nə qalırsa onu göndərir müqavimətin üzərində. 4 dənə diod qoysaq, 2.8 eləyir. Bu bir 2.8 voltluq zener diod kimi fikirləşə bilərsiniz siz bunu. 0.7 bu, 0.7 bu, hər biri 0.7 volt gərginliyi saxlayırsa da, buradan bir mənbə versək, gərginliyi versək, bir müqavimət qoysaq bura, burada bir motor qoysaq, motorun hər zaman üzərində nə qədər voltaj olar? 2.8 volt gərginliyi olar. Çünki diod izazı vermir orada, ondan artıq voltaj qalsın. Həmin o lampa 5 voltdan, o diodun üstündə görürsək, voltdan yaradar, yoxsa... Bunun öz bax, baxın, ora necə bağlamışıq? Zener diodu dövrəyə necə bağlamışıq? Ardıcıldır. O lampa ilə necə bağlanıb? Paralel bağlanılıbsa, deməli zener diodun voltajı neçədirsə də, lampanın da voltajı həmin voltaj olmalıdır, düzdür mü? Salamdır. Yəni 5 volt öz üzərində saxlayırsa da, lampaya da 5 volt gərginliyi vermiş olur da. Biz digər 5 voltu o müqavimətin üzərində sadəcə istiliyə çevirdik, itirdik, yox elədik. Diyodun üzərindəki voltajı biz ona vermiş. O da paralel bağlanıb. Bax, orada neçə volt varsa, zener diodda neçə volt varsa da, sənin yükündə də həmin voltaj, həmin gərginlik olmalıdır.
Qoymalıyıq, arzu niyə qoysan ki onu? Məqsədin nədir? 3 voltluq zener diod. İndi bu zener diodun üzərində nə qədər gərginlik qalır? 3 volt. 3 volt. Müqavimətin üzərində nə qədər gərginlik qalır? 12 volt. Bu 12 voltu biz israf elədik. İstiliyə getdi bu. Bir nöqtə götürsək, buradan da birini götürsək. Bu nöqtələrdə neçə volt gərginliyi var? 3 volt. Motora neçə volt gərginliyi verərik? 3 volt. 0.7 standart bir dəyərdir. Bütün diodlara şamil olmur. 0.7 volt. Amma zener diodun zener voltaj gərginliyi bu standart deyil. Hər bir diodun özünə məxsus biri 3'lüydü, biri 3 də olmur. O 5.1 olur, 5.6 olur, 4.3 olur, nəsə belə bu formada olur. Niyə bağlayırsan? Bax səbəb nədir motorun ardıcı bağlamaq? Onu o şəkildə eləmir, bax belə deyirlər. Sən gərginliyi tənzim sabit saxlamaq üçün belə deyirsən. Ardıcı bağlayanda heç də müqavimətin əvəzinə elə bir bağlayırsan. Artıq qalan voltaj düşür onun üstünə. Niyə? Nə lazımdır ki o? Yerdə qalanı verir motora. Birinci müqavimət yox. Onda artıq heç birinci müqavimət qoymağa ehtiyac yoxdur. Motora qoy da onun birinci müqavimətinə əvəzi. Məntiqsiz bir şeydir də. Yəni bizə lazımdır ki, gərginlik sabit qalsın.